Salam əziz izləyicilərimiz. Mən sizin coğrafiya müəllimimiz Turab müəllim. Bugün sizlərə dünya sənayesi mövzusunun ilk 3 bölməsini izah edəcəm. Daha dəqiq desək, bölməsini deməyək də, dünya sənayesinin təşkil edən 3 əsas hissəsindən danışacağıq. Hansı ki biz onlara avangard üçlük deyirik. Adlarını burada yazaq. Ümumi olaraq üçünə deyəcəyik biz avangard üçlük. Bunlar dünya iqtisadiyyatında ikinci sektor, yəni emalatı sektordadırlar. Düzdür, emalatı sektorda 7 hissə var. Amma biz onlardan üçünü ən çox belə deyək, dünya iqtisadiyyatının belə deyək, pay sahibi olan üçünü götürürük. Avangard üçlüyü adlandırırıq və onları bu videoda qısa bir vaxt ərzində sizə izah edirik ki, MİQ imtihanında inşallah ayın 12-sində bu videodan istifadə edərək ən azı bir sual düz yazasınız. Elə isə başlayaq, o avangard üçlük hansılardır? Avangard üçlük bunlardır. Baxaq, hansılardır olar? Birinci, metallurgiya. Daha da şey yox, metallurgiya yox. Biz buna maşın qayırma deyirik. Maşın qayırma. Metallurgiya var, amma metallurgiya bu avangard üçlüyə aid deyil. Maşın qayırma. Sonra, elektroenergetika. Və digər üçüncüsü kimya sənayesidir. Aha, yəni biz ikinci sektora baxsaq, emalatı sektorda bunlar var, bunlardan başqa maşın, metallurgiya var, sonra qida sənayesi var, yüngül sənaye var, sonra meşə sənayesi var və s. sənaye sahələri var orada. 7 dənədir. Amma biz onlardan ən çox gəlir gətirən ilk üçünü ayırmışıq, adlandırmışıq. Belə deyək, avangard üçlüyü. Hansılar oldular? Maşın qayırma, elektroenergetika, kimya. Hər şeyin bu müasir dövrdə təməlində enerji durur. Ona görə də birinci elektroenergetikadan başlayacaq. Bu elektroenergetika özlüyündə bölünür iki yerə. Yanacaq. Bir də energetika. Yanacaq hansılardır? Gəlin bu yanacağı beləcə ayıraq. Neft, qaz, daş kömür, elə D kömür yazıram, biləcəksiniz. Sonra torf, bir də şist yazaq. Bunlar yanacaqdır. Energetikanın əldə olunduğu stansiyalar IS-lər, SS-lər, AS-lər, bir də alternativ enerjilər. Alternativlər, alternativ. Alternativə nələr daxildir? Külək, günəş, GES, yəni qabarma elektrik stansiyaları. Bir də burada biz GOS-lər, qarışdırmayın ha. GOS-lər, nədir onu izah edəcəyik? GES-lər ayrı bir şeydir. Küləkdir, günəşdir, GES-dir, ondan sonra GOS-dir. Bunlar energetikadır. Energetika, alternativ enerji mənbələrdir. Baxaq burada nəyə? Birinci yanacağımıza. Yanacaq növlərimiz hansılardır? Neftdir, qazdır, daş kömürdür, torfdur, şistdir. Bu kimi yanacaq növlərin biz əsasən IS-lərdə istifadə edirik. IS-lər nədir? İstilik elektrik stansiyaları. Əgər ondan biz isti buxar alırıqsa, həm də bu IEM olur. Yəni istilik elektrik mərkəzləri. Həm elektrik verir, həm də belə deyək də bizim binalarımıza, istixanalardan buxar gəlir. Bunların hesabına, bu yanacaqların hesabına bunlar işləyirlər. IS-lərin tikintisi ucuz başa gəlir. Onu yazıda saxlayın. Qeyd eləyək. IS-lərin tikintisi nədir? Ucuz başa gəlir, tez başa gəlir. Amma IS-lərin bu üstün cəhətidir. IS-lərin mənfi cəhəti nədir? IS-lər çoxlu xammal tələb edir. Yəni yanacaq tələb edir. Həmçinin IS-lər həm suyu, həm havanı çirkləndirirlər. Çünki onları soyutmaq üçün onlara su vurulur və tüstü, yanacağın tüstüsü artıq səmaya qatılır. Deməli, IS-lərin, bu arada sizin qeyd dəftəriniz yanınızdadır mı? Qeyd dəftəriniz mütləq video dərslərdə 10 dəqiqəli, 15 dəqiqəli video dərslərdə yanınızda olsun ki, siz mən burada dedikcə və yaxud onları yaza bilmirəm lövhədə, bizdə yer burada məhduddur. Amma siz mütləq şəkildə mən dedikcə videonu istəyirsiniz, saxlayın, orada qeyd edin, sonra davam edin baxmağa. Deməli burada IS-lərin üstün cəhətini dedik, mənfi cəhətini dedik. Keçirik CS-lərə. CS-lər üstün cəhəti nədir? Ucuz enerjidir, çünki təbiətdən alınır, su elektrik stansiyalarıdır bunlar.
Ucuz enerjidir, sonra bunlar təkrarlanan enerjidir. Məsələn, sudur, bəndi tikdiyi davamlı olaraq nə olacaq? Bu bizə elektrik enerjisi verəcək. Amma bunun mənfi cəhəti nədir? Selsin ən böyük mənfi cəhətlərindən biri böyük ərazilər suyun altında qalır. Bundan başqa, biz o bəndi tikmək üçün çoxlu pul tökməliyik orada, deməli çoxlu xərc aparır, sonra çoxlu vaxt lazımdır onu tikməyə, sonra su anbarını suyla doldurmağa. Bundan başqa. Selsin ən böyük mənfi cəhətlərindən biri sels harda tikilə bilər? Çayın üstündə. Çayın hansı hissəsində? Dağdan düzənliyə çıxdığı orta dağda falan tikilə bilər. Bəs həmin ərazidə bizim elektrik enerjisinə tələbatımız varmı? O qədər də yox. Elektrik enerjisinə tələbat hardadır? Şəhərlərdə, böyük şəhərlərdə. Yəni elektrik enerjisinə tələbat rayonlarında uyğun yerləşdirə bilmirik biz SES-i. Biz məcburuq ki, SES-in öz ayağına gedir. SES hardadırsa, o çayın hidroenerji potensialı hardadırsa ora gedir. SES-lər əsasən inkişaf etmiş ölkələrdə olacaq. Çünki onlar hidroenerji potensiallarına demək olar ki 100% deməyək də çalışırlar ki maksimum istifadə eləsinlər. Amma kasıb ölkələr o SES-lərini tam qura bilməyiblər. Buna baxmayaraq bəzi inkişaf etməkdə olan ölkələrdə SES-lərdən istifadə edir. Çalışın xəritədə oturun hansı ölkə SES-dən istifadə edir. Məsələn Latin Amerikasında Braziliya, Paraguay, Argentina, Venezuela bu kimi ölkələr istifadə edir. Afrikada məsələn SES-lər var, böyük SES-lər. Volta SES-idir, sonra bizim orada Victoria və Asuan su bəndi Misirdədir. Daha doğrusu Asuan Misirdədir, Victoria'da Nilin üzərindədir, amma Nilin yuxarı axarındadır. Sonra Kariba, Kabarra Bossa, Zambezi çayının üzərindədir. Bunları öyrənir. Yansız çayının üzərində 3 dərə SES-i var, onu öyrənir. Ondan başqa, məsələn Sayan Şuşenski Yenisey çayındadır. Çalışın bunların hamısını öyrənin ki sabahları qəbul imtahanında hər hansı bir sualın belə deyək bilinməməsinə şans yaratmayasınız. Davam eləyək. Deməli YES-in xüsusiyyəti nə idi? Yanacaqdan asılıdır. SES-in xüsusiyyəti nədir? Belə deyək, çayın hidroenerji potensialından asılıdır. SES-lər daha çox hansı ölkələrdə olacaq? İnkişaf etmiş ölkələrdə olacaq. Sonra keçirik AES-lərə. AES-lərin üstün cəhəti nədir? AES-lər hər yerdə tikilə bilir. Məsələn, aparıb düzənlikdə də tikə bilərik, dağda da tikə bilərik, dənizin də sahilində tikə bilərik, Antarktidada da tikə bilərik. AES-in bir üstün cəhətli odur ki, az yanacaqla uzun müddət işləyə bilir. Məsələn, yanacağa daha çox tələbatlı olan hansı idi? ES idi. Məsələn, neft, qaz, daş kömür, torfla, şislə işləyir. Bu arada qayda həmin mövzuya, şislə işləyən ES-lər harada daha çox olar? Estoniyada. Qazla işləyən ES-lər isə modul tipli elektrik stansiyaları adlanır. Sonra biz davam eləyək burada AES-imizdən. AES-in üstün cəhətlərindən biri odur ki, hər yerdə tikilə bilir. Hansı ki, o yerdə yanacaq yoxdur, yəni bu ES-ləri işlətmək üçün və yaxud orada hidroenerji potensialı üçün dağ çayları yoxdur. Amma düzənli ərazilərdə sən tikilir. Məsələn, suallarda sizin qarşısına çıxacaq Niderland, Belçika, Polşa, bu kimi ölkələr Fransanın, məsələn, tutaq ki, böyük ərazilərində niyə AES-lər tikilə bilər? Çünki orada belə deyək də hidroenerji potensialı bir çay yoxdur. Həmin ölkələr, məsələn Niderlandda, Belçikada yanacaq çox daha zəngin deyil. Düzdür, orada Niderlandı biz Şimal Dənizdən neft çıxaran ölkə kimi tanıyırıq. Amma bunlar daha çox onu Danimarka tikəcəklər AES-i. AES-in mənfi cəhətləri çoxdur. AES-in mənfi cəhəti nədir? AES, belə deyək də, həm havanı çox çirkləndirir, həm ətrafdakı su hövzələrini dəhşətli dərəcədə çirkləndirə bilir, yaşayış belə deyək, mühitinə mənfi təsir göstərir. Və əlavə olaraq AES, əgər Allah eləməmiş bir partlayış zad olsa, deməli orada nə yaradır? Ekoloji mühiti həddən artıq çirkləndirir və kollaps bir vəziyyət yaradır. Kollaps vəziyyət də nə deməkdir? Əbədiyən itirilmiş bir, belə deyək, məhsullardan söhbət gedir orada. Çernobıl AES-i buna misaldır. 2011-ci ildə bir də Yaponiyada stansiyada, Fukushima stansiyasında tsunami zamanı o dağılmışdı. O da böyük bir faciədir. Burada bizim alternativlərimiz də var. O alternativlər hansılardır? Birinci, külək günəş. Görürsünüz, yanaşı gəlirlər. Əsasən, belə deyək, düz radiasiyanın üstünün olduğu yerlərdə ikisi də olacaq. Yəni düz radiasiya olacaq, günəş, belə deyək, radiasiyasının hesabına biz günəş panellərindən istifadə eləyəcəyik. Həmçinin orada, belə deyək, düz radiasiya olduğuna görə kəskin təzyiq fərqi yaranır və güclü küləklər əsir. Ona uyğun olaraq da biz külək pərləri qurub, külək elektrik stansiyalarda tikə bilirik. Bir də günəş elektrik stansiyalarının adları var. Topazdır, ondan sonra İvan padı, ondan sonra bu adları çalışın, öyrənin, solaryumdur. Bu adları öyrənin 11-ci sinifin kitabındadır. Sonra qabarma elektrik stansiyaları. Qabarma elektrik stansiyaları qabarma dalğaları çox olan yerdə tikilməsi məqsədə uyğundur. Məsələn, ABŞ-da, Fundy körfəzində, Kanada'da, sonra Böyük Britaniyada, Fransada, Biskay körfəz sahillərində, Rusiyada, Ağdəniz, Oxot dənizində, Hindistanın, belə deyək də, Ərəbistan dəniz sahillərində, sonra Çinin yansı çayın ağzında. Burada qabarma elektrik stansiyaları tikilir və tikilməsi məqsədə uyğundur.
Bu həm də qabarma elektrik stansiyasını tikmək bir növ ölkənin iqtisadi gücündən də asılıdır. Məsələn, kasıb ölkənin sayında ola bilər qabarma çox güclü olsun, amma o ölkə tikə bilmir onu. Bir də var geoelektrik stansiyalar, yəni yerin daxili enerjisini istifadə edənlər. Bunun üçün şərt olmalıdır həmin ölkədə seismik ərazi olsun, geyzerlər olsun, vulkanizm proseslər aktiv olsun. Artıq ağlınıza gəldi hansısa ölkələr, amma o ölkələrin arasından seçin. Hansı ölkələrin buna potensialı çatır, iqtisadi potensialı çatır ki, onu tiksinlər. Təbii ki, yenə də geri dayanacaq daha çox inkişaf etmiş ölkənin üzərində və bundan əlavə olaraq orada biz nəyin üzərində dayanacaq? Məsələn, Rusiya kimi ölkələr var ki, inkişaf etmiş ölkə deyil, amma onların da iqtisadi potensialı buna çatır ki, onu tikə bilsinlər. Məsələn, Kamçatkada tikə bilərlər ruslar, Yaponlar 100% tikəcək, İtalyanlar tikəcək Toskana vilayətində, sonra İslandlar bunu tikəcək, bunlar hətta istifadə edib onlar belə deyək də istixanalarda tərəvəzlər, meyvələr yetişdirirlər. Bundan başqa ABŞ-ı götürəcəyi, çünki o da istifadə edir. Yeni Zelandiyanı buraya əlavə eləmək olar. Sonra bu bizim elektroenergetikamız idi. Bugünkü gündə dünya sənayesinin əsasının birincisini təşkil edən elektroenergetikadır. Yəni enerji olmasa mən hal-hazırda bu videonu çəkə bilmərəm. Yaxud bunu yükləyə bilmərəm. Yəni bir dənə enerjisiz müasir dünyamızı təsəvvür edin hələ. Enerjisiz nə mümkündür hal-hazırda? Biz qaydarıq onda daş dövrünə. Ona görə də sənayenindən danışarkən elektroenergetikanı deməmək, elektroenergetikanı soruya saxlamaq hardasa düzgün olmazdı. İkinci tərəfdən maşın qayırmadan başlayırıq. Əslində amma maşın qayırma orada çalışanların sayına və gətirdiyi qazanca görə dünya sənayesi arasında birinci, sənaye sahələri arasında birinci yerdədir. Mən düzdür, ümumi deyirəm bəzən, ona çox fikir verməyin, sənaye sahələri arasında birinci yerdədir maşın qayırma. Maşın qayırma bizim ağlımıza maşın qayırma deyəndə yalnız da gəlir, oturdun, maşını sürdün, getdi, bunlar gəlir. Amma o maşın qayırmanın tərkib hissələrindən yalnızca biridir nəqliyyat maşın qayırması, indi hal-hazırda mən dediyim. Nədir maşın qayırma? Maşın qayırma çox geniş, çox şaxəli, çalışanların sayının həddən artıq çox olduğu, dünyanın demək olar ki, bütün ölkələrində formalaşan, düzdür, əsas belə deyək də, inkişaf etmiş ölkələrdə və bir də əsas sənaye inkişaf etməkdə olan ölkələrdə olacaq bu maşın qayırma. Bir sənaye sahəsidir. Maşın qayırmanın 3 əsas istiqaməti var. Hansılardır? Ağır, sonra ümumi, bir də dəqiq. Baxırıq. Ağır maşın qayırma nədir? Ağır maşın qayırma bizim belə deyək də adi gözlə gördüyümüz bəzi yol çəkiləndə orada ağır tonajlı traktorlar falan işləyir, ondan sonra yer döyən maşınlar işləyir. Sonra sənaye belə deyək hasilat rayonlarında, dağ mədənlərində belə deyək orada işləyən kranlardır, böyük maşınlardır, nəhəng buldozerlardır. Bunlar ağır maşın qayırmanın belə deyək də məhsullarıdır. Bir də ümumi maşın qayırma var. Ümumi maşın qayırma özü bölünür nəyə? Nəqliyyat maşın qayırmasına, kənd təsərrüfatı maşın qayırmasına, ondan sonra burada biz verə bilərik bu dəzgah qayırmaya falan bunlar gedəcək. Nəqliyyat maşın qayırması özü böyükdür. Məsələn, nəqliyyat maşın qayırmasında avtomobillər, yük avtomobilləri, sonra avtobuslar, təyyarələr, qatarlar nəqliyyat maşın qayırmasındadır. Kənd təsərrüfatı maşın qayırması artıq məlumdur. Yəni traktorlardır, kombaynlardır, müxtəlif ot biçənlər falan bura aiddir. Bir də orada dəzgah qayırma var. O da ümumi maşın qayırmanın içərisində gedir. Dəqiq maşın qayırma nədir dəqiq maşın qayırma? Belə deyim də, hər hansı bir cihazınız olub, onu sındıranda onun içərisində bir çip görmüşük də müəyyən elektronika onun bazası olur, beyni olur. Bunlar hamısı dəqiq maşın qayırmanın məhsullarıdır. Bura nələr daxildir? Robotlar, sonra dəqiq cihazlar, sonra bizim orada elektrotexnika dediyimiz bir hissə var. Yəni nəyi toka taxıb işlədə bilirik, elektriklə işlədə bilirik. Bütün o mətbəxtdə işlətdiyimiz, evdə işlətdiyimiz cihazlar, bunlar hamısı dəqiq maşın qayırmanın məhsuludur. Buna əlavə olaraq elektron hesablama maşınları da, kompüterlərimiz də, telefonlarımız da dəqiq maşın qayırmadadır. Maşın qayırmanın işimizi yekunlaşdırıb, bu səfər keçirik nəyə? Deməli, avantqard üçlüyün ümumiyyətlə sənaye sahələri arasında ən gənc, amma ən sürətli inkişaf eləyən, gələcəyin sənaye sahəsi kimi görülən kimyaya. Çünki artıq ki dünyada xam mal ehtiyatları tükənir, məcburdur dövlətlər artıq neynəsinlər? Bu xam mal ehtiyatlarını nəyini yaratsınlar? Süynüsünü yaratsınlar, onun əvəzləyicisini tapsınlar. Bu sahədə isə bizim köməyimizə hansı sənaye sahəsi gəlir? Kimya sənayesi. Kimya sənayesi özü də müxtəlif sahələrə bölünür. Gəlin onları belə böyələyin. Mədən kimyası, əsas kimya, mədən kimyası, sonra bizim gələcək orada polimerlərimiz, üzvi sintez,
Bir də məişət. Mədən kimyası nədir? Mədən kimyası adından da məlumdur da, mədənlərdən kimya xammalını çıxarmaqdır. Məsələn, gedirik biz mədənlərdən duzları, ondan sonra müxtəlif yodlu bromlu suları çıxarırıq, fosforitləri, apatitləri çıxarıb gətiririk hara? O belə deyək də, əsas kimyaya xammal edirik. Əsas kimyada isə bu gübrələr istehsal olunur, ondan sonra duzlar, qələvlər istehsal olunur. Bunlar əsas kimyanın məhsullarıdır. Bir də var polimerlər, bir də var üzvi sintez. Üzvi sintez kimyası, polimerlər kimyası bir-birini demək olar ki, əvəzləyicisidir. Yəni bir var kütlə alırıq, rezin kütlə alırıq, amma o kütlədən biz sintetik lif alırıq, ondan sonra belə deyək, materiallar alırıqsa artıq bu üzvi sintezin nəyidir? Məhsuludur. Bir də var məişət kimyası. Ən asan yadda qalan olacaq məişət kimyası. Niyə? Çünki məişət kimyası deyəndə məişətdə kimyəvi vasitələrdən istifadə edirik. Biz hamısını tanıyırıq demək olar ki. Lakları olsun, boya olsun, sonra nə olsun burada? Müxtəlif yuyucu tozlar olsun, xlorlar olsun. Yəni, ağlımıza gətirəndə, məsələn, deterjanlar deyirik də, qabları yumaq üçün. Hətta bizim özümüzün, belə deyək də, yuyunduğumuz, məsələn, sabunlar, şampunlar, bunlar hamısı məişət kimyasının məhsullarıdır. Bura əlavə olaraq əczaçılıq məhsulları da daxildir. Beləliklə, bir də başa alalaq. Biz bu günləri sizə nəyi izah elədik? Dünya sənaye sahələrindən ilk üçlüyü, avangard üçlüyü adlanan hissəni izah elədik. Onlar hansılardır? Elektroenergetikadır. Maşın qayırmadır və kimyadır. Niyə birinci maşın qayırmanı yox, elektroenergetikanı izah elədi? Çünki elektroenergetika bizə enerji verir, enerji olmasa heç nəyə demək olar ki, həyata keçirmək olmaz. Amma onu yazıda qalsın ki, o yazıda qalsın ki, maşın qayırma çalışanların sayına görə, gətirdiyi belə deyə, ümumi dəyərinə görə birinci yerdə də onun da ağır ümumi dəyiq formaları var idi. Bir də kimya sənayesini qeyd elədi. Kimya sənayesi sürətlə inkişaf edir, çünki dünyada xam mal tükənir, baha başa gəlir, ona görə də onun əvəzləyicisini tapmaq məcburidir. Bu sahədə isə ən yaxşı belə deyə, ixtisaslaşma gedir kimyada. Kimya sənayesi bizə buna kömək edir. Nəticədə nə edirik? Demək olar ki, hər şeyin əvəzləyicisini, süynüsünü düzəltmişik. Hətta son belə deyək də, son vaxtlarda ətin belə süni belə deyək də, əvəzləyicisini tapa bildilər. Beləliklə, mən Tural Hoca sizlə idim. Əgər bu mövzunun, dünya sənayesinin mövzusunun ardını istəyirsə, şərhlərdə qeyd eləyin. Digər o, qeyd etmədiyimiz 4 belə deyək, sənaye sahələrində çəkib sizlərlə bölüşək. Sağ olun, növbəti videolarda görüşənədək.